Ev sot yarımda, belə bir salonu da var. Obyektdə işləyirlər deyənə, mən göstərə bilmirəm onu sizə. Bura obyektin özüdür. Baxın. Sizə izah edeyim ki, burada giriş nöqtəsi darvaza, bax o darvaza çıxıb qoyulacaq. Bura tam olaraq bu ağacın yanından qoyulacaq. Bura zavora bağlanacaq. Bax bu evin arxasından, bunların hamısını ev sahibi eləyəcək. Bir 50-60 santı belə kəsəcək buranı. Bu bardyorların tuşundan bağlayacaq buranı. Ev şəxsi tikilidir, 3 otaqdır. Birinci evin bura darvazada qoyulacaq. Bax buradan tam olaraq buradan darvaza qoyulacaq. Bax buradan gələcək. Bura ev sahibi qoyacaq darvazanı. Hazır obyektdir, evdir. Burada əldamısı da tam olaraq oralığa getmirəm. Böyük əldamısı var. Evin böyrünə fırlamaq olur. Sizi evlə tanış edəcəm. Bura evin koridor hissəsidir. Geniş koridordur. Astronomiya 1 metr məsafə. Girəndə burada mətbəx hissəsidir. Qəşəng bir mətbəxi var. Qeyd edeyim ki, evin iki tərəfi tək daşdır, iki tərəfi cüt daşdır. Sonra gəlib burada narazılıq eləməyin ki, ev tək idi, cüt idi. Bura hamam otağıdır. Jacuzzi sizadır falan, hər bir şeyi var. Geniş bir hamam otağıdır. Bura bir yataq otağı, pəncərəsi öz həyətinə baxır. Kifayət qədər genişdir, 3 metr hündürlükdür. Burada böyük bir yataq otağıdır. Evin kombi sistemi, istilik sistemi var. Buranın sənəti, burada zalıdır. Buranın sənəti 2000-ci ilin sərəncamıdır, icra sərəncamıdır. Burada öz həyətinə baxır. Burada öz həyəti sayılır buranın. 3 otaqdır. Start qiymət ev sahibi tərəfindən qoyulub bura 135 min manat, sərf elədim, üzr istəyirəm, 135 min manat. İndi real adamlara endirim olunacaq. Buyurun səhifəmizi takip etməyi unutmayın, yeni çıxan evlərdən xəbərdar olasınız.